Heç başka cür ola da bilmez. Deyirəm doktor. Bəli. Belki o Üzeyir Bey'i deyək gəlib bizim meclisdə otursun, bizi feyziyab eləsin, hə? Dəvət eləyəydi onda. Məyər unutmuşsunuz ki, Üzeyir Bey musiqidən başqa filyeton da yazır, özdə qələmi çox kəskindir. İstil faytonda yazmır, öyündə yazmır, harada yazır, yazmır. Mənim üçün nə fərqi, mənim puluma minnet. Bəy, bəy, nə danışırsınız? Nə olub axı ya, la? Siz heç bilirsiniz, felyeton nədir? Nədir axı? Bu başdan ayağa tənqiddir. Mənim üçün istəyirəm, Salman Bey çox təvəkkül edirsə, mən sizin xahişinizi Üzeyir Bey'ə çatdıra bilərəm. Ola, yo, lazımdır. Məsləhətdir.